Lerik rayonunda bədbəxt hadisə baş verib. Lənkəranlı gənc Lerik ərazisində çayda çimərkən boğulub. Hadisə Lənkəran-Lerik yolunun 25-ci kilometrliyində Sivəkəran kəndində qeydə alınıb. Lənkəran sakini 18 yaşlı İsmailov Mirdamat Məhəmmədoğlu yolun kənarındakı dərəyə enib və aşağı hissədə çimmək istəyib. Bu zaman isə çayda batıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Sularda Xilas Etmə Xidmətinin dalğıc xilas ediciləri cəlb olunub və Mirdamat İsmailovun meyidi təxminən 1 saatdan sonra çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.